Məbbətçi də yobbalara. Hobbalarına lan. Gəzməklərə. Gəzmək hobbaları nə gedir? Yaz başqa gəzmək yeri yoxdur. Və yaxşı, hara gedək? Az məndə bura, bura Füzuli rayonuna gəzməli yerlər var. Səni gəzdirəcəm. Məbbət, qorxmasan mən ora gələrəm. Həcər xanım oğurlayam. Qalılıq dərəli. Qalmayıb azam sağzı günə. Məbbət, camat gedib Qubaya. Camat gedib Qəbələyə, Qara, Borana. Biz oturub burada ancaq TikTokla ancaq birbirimizdən danışıq ancaq. Seydaşlarım zaten bura Qəbələdən yaxşı. Gəlmisən Füzuliyə? Haçan apardın mən gedmədim, hə? Bəs yarın yarın yalvarmıram gəl bura. Gəlib görmüsən Füzulun torpağını. Əmən öz başına ya. Az. Ha.